dədə də bazarın fəaliyyəti dayandırılıb Əraziyə girişin qadağan olunmasına səbəb bazarın təhlükəsizlik standartlarına cavab verməməsidir. Hazırda əraziyə Fövqəladə Hallar Nazirliyinin və hüquq mühafizə orqanlarının əməkdaşları nəzarət edir. Sahibkarların verdiyi məlumata görə səbəb ki, bazarda yanğın təhlükəsizliyi qaydalarının pozulduğu bildirilir. Bazar ərazisində suan barının fövqəladə hal zamanı yanğın söndürmə avtomobillərinin əraziyə giriş-çıxış yollarının olmaması, mağazalarda yanğın təhlükəsizliyi ləhinə tələb olunan şərtlərin pozulması göstərilir. Məsəl Fik oğlu Mirələ Məhəmmədov Gülbahar Ülkər Aran TV Bərdə